Mayın 14-də Türkiyədə keçiriləcək prezident və parlament seçkiləri ilə bağlı ölkəmizdə yaşayan Türkiyə vətəndaşlarının səs verməsi başlayıb. Səhər saat 9-dan etibarən seçki məntəqələri açılıb. Səs vermək üçün Azərbaycanda 15 seçki qutusu təşkil edilib. Onlardan 9-u Bakıda yerləşir. Türkiyə vətəndaşlarına Naxçıvan və Gəncədə də səs vermə imkanı yaradılıb. Səs vermə mayın 7-si saat 21-ədək davam edəcək. Millet yasama ve yürütme yetkisini, iradesini oylarıyla belirlemektedir. Bu şekilde Cumhurbaşkanı seçimi ve 28. dönem Türkiye Cumhuriyeti Parlamentosu, Türkiye Büyük Millet Meclisi bu oylamalar neticesinde belirlenecektir. Azerbaycan'daki seçimlerin Nahçıvan'da, Gence'de ve Bakü'de bugün itibariyle başladığını bir kez daha belirtmek isterim. Hayırlı olmasını diliyorum.